Qız uşaqlarında ağrılı aybaşının olması təhlükəlidir mi? Bugün isə ağrılı aybaşlardan danışırıq. Yenə də bizə sıx ünvanlanan suallardan biridir bu. İzləyicilər də tez-tez yazır və müraciətlər də çox olur bu barədə. Və qız analarının da narahat olduğu məqamlardan biridir bu. Qız uşaqlarında ağrılı aybaşının olması. Ağrılı aybaşları ümumiyyətlə biz şərti olaraq iki tipə bölürük. Birincili ağrılı aybaşlar və ikincili ağrılı aybaşlar. Bunlar nədir? Birincili ağrılı aybaşı odur ki, yəni qız aybaşısı başlayandan ağrı hiss edir. Həmişə aybaşısı ağrılı olub. Bir də ikincili ağrılı aybaşları ayırd edirik. Bu qadınlarda ilkin olaraq, yəni əvvəllər aybaşısı normal idi, ağrı hiss etmirdi. Amma bir yaşdan sonra, müəyyən bir vaxtdan sonra ağrı hiss etməyə başlayıb. Bunlar ikincili ağrılı aybaşlar kimi dəyərləndirilir. Və birincili ağrılı aybaşı səbəbləri çox vaxt genetik olur, fərdi olur. Bu, qadının prostaglandin səviyyəsinin yüksək olmasına bağlı olur. Və belə qızların anamnezini araşdırdıqda, anasında, xala, bacılarında, yaxın qohumlarda da ağrılı aybaşının olmasını biz aşkar edirik və bunun altından çox vaxt hansısa bir ciddi səbəb tapılmır. Amma ikincili ağrılı aybaşılar, yəni normal idi aybaşı dönəmləri sonradan ağrılı olmağa başladı, bunlar əsasən bağlı olur endometrioz, bundan başqa kiçik çanağın infeksiyon xəstəliklərinə, bitişmə xəstəliyinə, servikal kanalın stenozuna və s. kimi problemlərə. Bu zaman onları axtarırıq və həmin xəstəlikləri, ağrılı aybaşıya səbəb ola biləcək xəstəlikləri müalicə edirik. Ümumiyyətlə isə aybaşı ağrılıdırsa, əlbəttə ki, həkimə gəlməlisiniz, sualına gəldikdə mütləq gəlməlisiniz. Hətta bu, söylədiyim kimi, birincili ağrılı aybaşıdırsa, yəni qız uşağında elə aybaşı başlayandan, tutaq ki, 17-18 yaşı var, aybaşısı daima ağrılıdır, onu həkimə gətirmək lazımdır mı? Gətirin mütləq. Çünki nə qədər biz desək də ki, birincili ağrılı aybaşının altında çox da ciddi səbəblər yatmır, adətən genetik olur, prostaglandin səviyyəsinin yüksək olmasına bağlı olur. Yenə də bəzən bunun da altında İkincili yanaşı gedən bir ginekoloji xəstəliklər də ola bilir və onların da vaxtında müalicə edilməsində əlbəttə ki, fayda var. Və ağrılı aybaşılarda nə edirik? Müalicəsi nədir? Dedim, ikincili ağrılı aybaşılardasa ağrının özü yox, ağrını yarada biləcək səbəblər müalicə edilir. Məsələn, endometriozu müalicə edirik, kiçik çanaq orqanlarının iltihabını müalicə edirik və yaxud da bitişmələri aradan qaldırırıq və s. Yox, bu əgər altında bir xəstəlik yatmayan, patologiya yatmayan sadəcə birincili ağrılı aybaşıdırsa, bu aybaşının çarəsi ağrı kəsicidir. Sadəcə ağrı kəsici içir qadın və ağrı kəsicini vaxtında içməlidir. Ağrı başladıqdan sonra yox, ağrı başlamamış qəbul etməlidir ki, daha təsirli olsun. Müalicəsi bundan ibarətdir. Başqa bir müalicə növü yoxdur ağrılı aybaşlarda. Və bir şey də qeyd edim bu arada. Bəzi qadınlarda, yəni təcrübədə də biz bunu görürük, ümumiyyətlə, yəni bu barədə bir çox məqalələr və s. də var. Stres keçirən və daimi baskı görən ətrafdan qız uşaqlarında, məsələn, imtahana hazırlaşan 10-11-ci sinif şagirdlərində və s. bunlar həmin dönəmlərdə, stres dönəmlərində ağrıları daha şiddətli hiss edə bilirlər. Bundan da asılıdır. Yəni, qadının təkcə elə qız uşaqlarının yeniyetmələrin yox, ümumiyyətlə, qadının stres səviyyəsindən, keçirdiyi stresdən, stresə dayanıqlılıq səviyyəsindən, emosional durumundan da bu ağrının hansı şiddətdə hiss edilməsi asılıdır. Çünki bəzən görürük, sadəcə sakitləşdirici, antidepresantlar və s. qəbul etməklə bu problem düzəlir və yaxud da bir xeyli azalmış olur. Mövzumuz bu qədər. Ümid edirəm ki, mən əhatə etdim sizə maraqlı olan bütün məqamları. Yenə də sualınız varsa, hər hansı bir bu mövzu ətrafından videonun şərh bölümünə yaza bilərsiniz. Və biz də həmin suallar əsasında yeni videolar hazırlayıb sizin görüşünüzə bax bu cür gələk.